İlya Kandilaçi var hazırda. Vladimir Levin, Abramidze ve diğer oyuncular oradadır. Petr Zlatinov topu ötürür ve son anda müdafiyeçi. Ve Niasse hesabı açtı. İbrahim Niasse hesabı açır karşılaşmanın 33. dəqiqəsində. Bakının futbolçuları sanki süni oyundan kənar vəziyyət təşkil etmək istəyirdilər. Ve bundan istifadə edən İbrahim Niasse Inter komandasının Nigeriyalı futbolçusu görüşün 33. dəqiqəsində hesabı açdı. Inter Bakı ilə qarşılaşmada 1-0 irəli çıxır. ...1-0 və qolun müəllifi hazırda ekranlarda gördüyünüz futbolçudur İbrahim Niasse. Qolun təkrarını izləyirik. Zlatinov zərbə vurmaq istədi, alınmadı. Niasse isə topu başla qapıya göndərdi. Təbii ki, burada həm qapıçının, həm də qapı qarşısında olan müdafiəçilərin də günahı var. Onlar Niasse'ni tamamilə boş buraxmışdılar. Tamamilə...